Bugün saat 13 radələrində Yasamal rayonu Şəfayət Mehdiyev küçəsində yerləşən 26 və 22 mərtəbəli binalardan ibarət Gilan Holdingə məxsus Qoşa Park yaşayış kompleksində yanğın olub. İlkin ehtimallara görə yanğın 13-cü mərtəbənin dəhlizində olan elektrik xəttindəki qısa qapanmadan yaranıb. Hadisə yerinə 18 maşında 70-ə yaxın yağın söndürən və 5 həkim briqadası cəlb olunub. 60-a yaxın sakin təxliyə edilib. Xatırladaq ki, binanın əsas sakinləri qaçqın və məcburi köçkün ailələridir. Baxsın, ay mı olur? Bir həkimdən baxsın uşağa. Yenə də. Yox idi orada. Ribonka tam yə bula. Çox normal. Çay verin bura. Ver, yaxşı. Yoxdur.
Baxsın, həkim yardım eləsin. Şükür, salamatçılıqdır, yaxşıdır, heç nə yox. Şükür Allah, yaxşıdır. Zəhmət olmasa yanğına səbəb nə olur? Yanğının başı qəsəyə. Həsarət alan var? Həsarət alan yoxdur. Sizdən zəhər verir insanlardır. İnsanlar sahibdir. O yağın birinci mərtəbəni, özün dördüncü mərtəbəni, aşağı qədəcəsə təxliyyət çıxışı yoxdur binada? Təxliyyət çıxışı yoxdur. Kənd təmrəsləri var. Sadəcə olaraq insanlar sizdən müstəqil varmışdır. Yəni binanın təxliyyət çıxışı var da? Neçən də məsələ də var. Təxliyyət çıxışları, qaydalar üçün, təxliyyət çıxışı olma qaydalar da uyğun əlaqə edilir. Bir şartlası var, biləcək məsələ. Vətəndaşlar? Neçə nəfər xilas eləmişsiniz bəs təxminən? Təxminən Bacarlığı, təhlükəsizliyi, yol açma, bütün indi bunlar elə hələ də yazının içində qalır. 600 nəfər, burada 5 nəfər nəzəsi var mənim. Hamısı. Amma baxayım. Biz işləyirdik, o bildilər, bu işləmiyordu. Mən çıxdım o tabloqla, gördüm ki, oradakı insanın əzmət qalır. Oğla bu oğla çıxdım 18-ə qədər sonra qalırlar. Tamam. Bütçe bulur. Mən getmişəm, mən getmişəm, o bildilərdə ayrıq. Bəli, ikinci mərtəbədə. Hə, ikinci mərtəbədə. Elə həyət gəldik, bir də gördük ki, buranın üçün qaçı, bizdən qaçı. Oğlana xəbər verdik ki, nəsindən. İşdən bacar düşüb gəlir. O da bu qorşunu söndürdü. Biz daşılardık, elə birinci biz gördük bacarını. Onlara da alırdı. Gəlin kəsən üçün, bu qaqda, buranı çalışır. Sizdən təsadüf olunmuyor mu? Yok, ama öyle böyle çok uç koyraktan sayı da ben güzel işler işlemek gibi insanlarda beden yok, takılıyor. Yok, hala güzel güzel. Yangın evlere keçip yoksa ancak blok? Yok yok, ancak blok taşıyor. Evlere yok, takılıyor. Şükür, zaten hala orada kalanlar da var, hep takılıyor. İçeride her hansı bir yangın söndüren cihaz yoktur. Bacarlı gəldi, aşırar. Bacarlı gəldi, aşırar. Təhvili yardım, canı dillərdə iştirak edilir. Şükür Allah'a salamatçılıqdır. Yardım emir, bıraklar lazım olan bir maşı yarar. Respondans kəsəxanı yarar. Yəni, həşə öz qaydasında. Təhvili körpə uşaqlara ilkin yardım olur. Şükür Allah'a salamatçılıqdır. Yaxşıdır. İndi gözləyirik. Yardıma ehtiyac olanlar üçün təhvili yardım qardaşı burada hazır durur. Köməyimizlə hastayını gəlir. Evdən işləyirəm, mənə qızlar gətirəcəyəm. Deyilər ki, yaşaqlı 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 yaşaq